Azərbaycan Respublikasının birinci xanımı Mehriban Əliyeva və qızı Leyla Əliyeva, Özbəkistan Respublikasının birinci xanımı Ziroatxon Mirziyoyeva və qızı Saida Mirziyoyeva ilə birgə Özbəkistanın xalq rəssamı Akmal Nurun əsərlərindən ibarət sərgilə tanış olub, Özbəkistan milli geyimlərindən ibarət kolleksiyaya baxıblar. Sevgi bağında adlı sərgidə Özbəkistanın xalq rəssamı Akmal Nurun son illərdə çəkdiyi əsərlər nümayiş olunur. Xalq rəssamı Akmal Nur sərgidə yer alan əsərləri barədə məlumat verib. Bildirilib ki, əsərlərdə ana sevgisi və kənd həyatının motivləri, ailə və ən əsası Tanrının insana bəxş etdiyi talillər canlandırılıb. Sonra birinci xanımlar və qızları naxışçı Mədinə Qasımbayevanın kolleksiyası ilə tanış olublar. Hər bir məmulat ənənəvi özbək naxış vurmasının müxtəlif texnikalarından istifadə olunmaqla əllə yerinə yetirilib. Qeyd olunub ki, Suzani naxışının vurulmasında pambıqdan və ipəkdən yalnız evdə hazırlanmış materiallardan istifadə olunur. Saplar əllə boyanır, sonra dağ kvarsı və duz əlavə olunmaqla qaynadılır ki, bu da saplarda boyanın uzunmüddətli qalmasından ötürülür. Birinci xanım Mehriban Əliyevaya Özbəkistan mədəniyyətinin təbliğ olunduğu xatirə hədiyələri təqdim edilib.